Salam əziz futbol sevərlər, Tovuzdayıq. Qonağımız isə Tovuz Futbol Akademiyasının direktoru Adil Şirovdur. Adil Şirovu Adil Şirov edən 3 əsas şey nədir? İstəyi, həyata bağlılığı, bir də həyatda nəyəsə nail olmaq istəyir, yəni nəyəsə kömək eləmək istəyir. 16 avqust 1977-ci ildə Laçın rayonunda dünyaya göz açmışsınız. Artıq Laçın Şanlı Azərbaycan ordusu tərəfindən düşmən tapdağından azad olunub. İlk olaraq bu xəbəri işləyəndə keçirdiyiniz hisslər çox maraqlıdır. Mənim hisslərim həddindən artıq çoxdur. Nə barədə? Çünki o torpaqların itirilməsində, birinci Qarabağ döyüşlərində, bilirsiniz yoxsa yox, mənim valideynim, atam şəhid olub, əmim şəhid olub, böyük qardaşım qazidir, əmim qazidir, dayım qazidir. Yəni, siz təsəvvür edin ki, yəni, belə bir insanın hissi nə ola bilər? Əlbəttə ki, birinci olaraq Allaha çox şükür elədim, şükür səcdəsi elədim və gözlərimdən yaş gəldi. Ki, bu yük, bu ağırlıq bizim üstümüzdən götdü. Və ondan sonra da mənim imkanım düşdü, mən Şuşaya səfər elədim. İlk, məsələn, 44 günlük müharibədən sonra ilk olaraq yəni, səfərim Şuşaya oldu. Gözləriniz də doldu, Adil müəllim. Atanızın qəbrinin üstünə getdiniz, dedinizmi ruhunuz şad indi? 100%. 100% hər ay mən müəyyən bir günlərdə gedirəm valideynlərimin qəbrini ziyarət edirəm. Və sizin əvvəlki kimi deyil artıq. Artıq rahatçılıqla getmək olur. Laçına gəlsəz görəcəyiniz ilk iş nə olardı? İlk iş təbii ki, baba yurdumuzun bərpası. İlk işimiz ancaq oldu və belə deyim də, o torpaqlar, o kənd, o uşaqlıq ki, orada keçirmişik, o həqiqətən adamın gözünün qarşısından anbağın keçir. Hansı kəndi idi? Ulduz kəndi. 1985-ci ildə Neftçi Futbol Cəmiyyətində elə rəhmətli Ruslan müəllim rəhbərliyi altında futbola sirlərinə yiyələndiniz. Bəli. O illər xatirinizdə necə qaldı? O vaxtı ilk gəldiyim gündə Ruslan Abdullayev Neftçinin Tofiq Bəhramov stadionunda, orada onların soyunma geyinmə otaqları var idi. O köhnə razdivalkalardı, köhnə soyunma geyinmə otaqları yuxarıda, tunelden çıxanda yuxarıdaydı. Oradaydı, ilk qarşıladı bizi və mənə baxdıqda ilk dedi ki, o vaxtı çox arıq idim. Dedi ki, bundan yaxşı futbolçu ola bilər. Valideynimə dedi ki, bundan yaxşı futbolçu ola bilər. Birinci məşqdən belə artıq mənə inanmağa başladı, güvənməyə başladı, oynatmaqlara başladı. Və daha sonra Ruslan Abdullayev öz işi ilə bağlı Alcıra köçdü. Yəni, Alcırda futbol dəvət aldı və məşqçi olaraq ora getdi. Ondan sonra bizi ötürdü Pankratov vardı, Valeri Palıç. O Neftçidə ikidə idi. Göndərdi onun yanına və oradan da belə də kariyeri başladı, futbol kariyeri. 1999-cu ilə qədər Azal, Fərid, Şafa, Bakılı klublarında forma geyindiniz. Bəli. Bu qədər klub dəyişməyinizin bir səbəbi var idi? Yəni, futbolçu olaraq özümü tapmalı idim mən. İlk olaraq, yəni, futbolçu, hər bir futbolçu öz klubunu, öz komandasını tapmalıdır. Yəni, bu dönəmdə də bu klubların belə tez-tez dəyişilməsi həm inkişaf baxımından mərhələli oldu. Çünki Zabrat komandası o vaxtı divizyonda oynuyordu. Sonra Fərid komandası artıq Premier Liga komandası oldu. Və Premier Liga Fərid komandasında daha çox sonra Vaqif müəllim Neftçi komandasının ayrılandan sonra Fərid komandasına gəldi və Fərid komandasında baş məşqçi olaraq onun komandası da Kubukun 4-də 1 finalına qədər yüksəlmişdi. Və ondan sonra təsadüfən bilməm, nə idisə, həyatın bir reydi. Vaqif müəllimdən sonra Ruslan Abdullayev gəldi. Və Ruslan Abdullayev ilə də artıq biz yarım finala qədər yüksəlmişdik Azərbaycan Kubokunda. Və səhvələməsi o vaxtı Premier Liqada 6-lıq sistemi vardı. İlk 6-lığa ilk dəfə vaxt düşmüşdü, səhvələməsi, yadında da ötəm. Futbola Neftçi klubunda başlasaz da kariyeranız boyunca Neftçi klubunda oynamadınız. Bəli. Bunun bir səbəbi var idi, Adil müəllim. Səbəb yəqin məndə olub. Səbəb yəqin məndə olub ki, yəni Neftçi o vaxtı məni qəbul eləməyib yəqin. Həm də ondan da başqa, Əhməd Ələsiyarovun vaxtında mən dəvət almışdım Neftçiyə. Bakılda oynurdum, Bakıldan dəvət almışdım. Sadəcə olaraq həmin dönəmdə Neftçidə mənim oynadığım mövqeydə, daha belə də tanınmış milli komandanın futbolçuları oynadığına görə, mən
daha çox oynamağı üstün tutdum və o vaxt dəvət gəldi, 99-cu dəvət gəldi, mən Kəpəzə keçdim. Sonradan Kəpəz, bəli. Karvan, bəli. Və Gənclər Birliyi klublarında forma geyindiniz. Bəli. Kariyeranızda ilk dəfə olaraq legioner həyatını yaşadınız. Bəli. 2005-ci ildə İranın Traktor Sazi klubuna keçidiniz. Necə oldu, baş verdi? Şəfa klubunda oynuyorduk. Artıq Şəfa klubunda hiss elədim ki, artıq nəsə bir yenilik olmalıdır. Onda dəvət gəldi. Dəvət gələndə təbii ki, həm böyük türk komandasıdır. Yəni bütün dünyada tanınmış türk komandasıdır. Yeganə türk komandasıdır ki, onun camiyəsi həddindən artıq böyüdür. Yəni orada hər bir türk üçün, Azərbaycanlı üçün oynamaq həqiqətən bir qürur vericidir, fəxridir. Ki mən də bu şansı heç vaxt əldən buraxa bilməzdim. Kariyeranıza baxanda Kəpəzlə ölkə kubokunu qazanmışsınız, ölkə çempionatında gümüş medal əldə etmişsiniz. Bəli. Şafa klubu ilə də bürünc medal qazanmışsınız. Bəli. Kaş demişsiniz, hansısa bir klub ilə Azərbaycan çempionu olardı. Demişəm, bəli. Demişəm, o da mənim Azərbaycan çempionu olmaq istəyən klub Kəpəz idi. Oynadığınız müddətdə rəqib komandaların qapısından 18 top keçirməyə məsir olmuşsunuz. Bəli. Vurduğunuz hansı gol sizə daha əzizdir? Kəpəzdə oynuyordum. Deməli, oynadıq. Kəpəzdə deməli oynadıq evdə Şəmkirlə bir-bir oynadıq və ondan sonraki oyun Sumqayıtla Sumqayıtdaydı. Və həmin o bir həftəli məsafə arada xəstələndim. Çox pis xəstələnmişdim. Ki Mehman müəllim yenə də etibar elədi mənə və oyuna buraxdı və həmin oyunda Yaşar Vahabzadənin topu çıxartmaq istədiyi topu Ki, biz köşkdən zərbə qaldırdıq, o müdafiəsi idi də. Topu çıxart, başdan çıxartmaq istəyir topu, bir toxunuşdan əksinə 9-luğa vurduğum topu idi. U17, U19 və U21 millilərində forma geyinmişsiniz. Əsas yığmada da bir görüş keçirmişsiniz Estoniya milli komandasına Bəli. Qarşı. 2-1 qalib gəlmişik, Gəncədə oynamışıq. Niyə say çox olmadı, Adım Məlim? Bilmirəm. Futbol oynadığınız müddətdə bağladığınız ən böyük maliyyə müqaviləsi nə qədər olub? Traktor sazda. Traktor sazda olub. O vaxt üçün $15,000 idi. Kəpəz, Karvan yoxsa Gənclər Birliyi? Kəpəz. Dayaq yarım müdafiəçisi yoxsa hücuma meyilli yarım müdafiəçisi? Azərbaycanda dayaq yarım müdafiəçisi. Amma traktor sazda hücuma meyilli yarım müdafiəçisi. Azərbaycan millisində oynamaq yoxsa Azərbaycan çempionu olmaq? Azərbaycan çempionu olmaq. Qalatasaray, Fənərbaxça yoxsa Beşiktaş? Beşiktaş. Kariyeranızın son oyununu xatırlayırsınız? Neftçi ilə oynuyordu. Gənclər Birliyində oynuyordum. Son oyunuydu. Neftçi ilə oynuyordu. Və həmin oyunda yəni, hesabı deyil ki, Kəpəzdən çıxmışsan, lider bir komandadan çıxmışsan və gəlmişsən Gənclər Birliyinə. Gənclər Birliyi o vaxtda yəni, zəif deyil, deyim ki. Elə zəif. Sadəcə olaraq, yəni, ölkə miqyasında çəkisi olan klubdan gedir söhbət. Yəni gəlirsən və Neftçini daima udduğun, daima Neftçilə başa-baş oynadığın komanda ilə artıq uduzursan. Və onda hiss elədim ki, artıq vaxt. 2008-ci ildə məşqçi karyeranız başladı. U17 milli komandasında baş məşqçi kimi çalışdınız. Bəli. Bu necə bir hisslər idi? Futbolu təzə bitirmiş bir mütəxəssis kimi, futbolçu kimi artıq baş məşqçi kimi nələrəsə nail olmaq istəyirsən. Və istəyirsən ki, öz bildiklərini və öyrəndiklərinin hamısını birdən-birə öyrədəsən. Bu da alınmır. Təbii ki, bu mümkün olası bir şeydir. Yəni, bəzən özüm elədiyim səhvləri daima futbolçulara çatdırın ki, bu səhvlər eləməsinlər. Və özüm yaxşı bacardığım bir şeyləri futbolçulara eləməyəndə də həqiqətən də insan çox pis təsir edir ki, bu asandır, bunu eləmək çox asandır. Futbolçu sadəcə olaraq onu eləyə bilməyəndə adama təsir edir ki, mənim yüngül, asan etdiyim bir şeyi futbolçu eləyə bilmir. Şüvalan və Zirə klublarında baş məşqçi kimi çalışmışsınız. Bəli. Sonradan Zirə Futbol Akademiyasında və hazırda Tovuz Futbol Akademiyasında direktor vəzifəsini icra edirsiniz. Bəli. Adil müəllim üçün baş məşqçi yoxsa direktor? Baş məşqçi. Təbii ki, baş məşqçi. Çünki mənim bugünə qədər ən çox nailiyyət əldə elədiyim və uğur qazandığım və belə də daha çox insanlar futbol camiyəsində daha çox tanıdığım məşqçi olaraq olub. Həm istər Bakı Akademiyasında çalışdığım müddətcə,
istər Zira Akademiyasında, istər Zirənin əsas komandasında, istər Şuvalanın əsas komandasında. Çünki daha çox belə də futbolçudan çox daha çox medal qazandım o vaxtlar olub. Bakı Akademiyasında 17 komandası ilə Azərbaycan kubuğunu qazanmışam. Azərbaycan çempion olmuşam. O Bakı Akademiyasında, sonra Zirədə bugünkü gündə Zirənin əsas komandasında çalışan, oynayan Cəmal Əliyevdi, Vüsal Əliyevdi. Şuvalanda çalışdığım qısa bir müddətdə, 6 ay müddətdə Naxçıvanda Heydər Əliyev kubokunun qalibi olmuşam. 4-cü Heydər Əliyev kubokunun qalibi olmuşam. Məşqçi olaraq daha çox nailiyyətlər əldə etmişəm. Pro lisensiyalı məşqçilərimizdən birisiniz. Bəli. Gələcəkdə planlarımızın arasında var mı baş məşqçilik kimi? Darıxmısınız mı stadionlarda? Çox. Günün bu gündə, məsələn, akademiyada bəzən məşqlərə çıxıram. Həqiqətən o başqa bir hissdir. O başqa bir duyğudur ki, insan kəsidir. Çox böyük məsuliyyətli bir işdir. Bu işimiz daha məsuliyyətlidir. Akademiya direktə çalışmaq, futbolçuları, futbol sirlərini, uşaqları futbol sirlərini öyrətmək daha məsuliyyətlidir. Daha belə ağırdır. Amma baş məşqçi olaraq çalışmaq yəni mənim üçün daha önəmlidir. Biz bilirik ki, pro lisensiyası almaq üçün hansısa bir böyük bir klubda kurs kimi keçməlisiniz. Siz də Beşiktaş klubunda başqaçı olmuş Slavan Biliçlə bir yerdə çalışmışsınız. Bəli, və onun futbol biliklərini belə desə yiyələnmişsiniz. Bəli. İndi də əlaqəniz var mı Biliçlə? Bəli. Danışırsınız. Həm Biliçlə, həm onun bugünkü gündə köməkçilərindən olan Borussia Dortmundun baş məşqçisi olan bugünkü gündə Biliçlə ümumiyyətlə əlaqəm çox yaxındır. Çünki bu günə qədər yazışırıq, danışırıq. Bəzi məsləhətlər, o ki, hətta mən Zirədə çalışdığım, baş məşqçi olub çalışdığım bir müddət olurdu ki, mən onunla məsləhətləşirdim bəzi şeyləri. Nə verdi bu lisensiya, məşqçilik kursları? Karyeramı verdi mənə. Məşqçi olaraq onun təcrübəsi mənə karyeramı verdi. Adil müəllim, hazır ki, futbolun vəziyyəti sizi qanə edir? Hazır ki, vəziyyətdə insanlar dəyişir. Yanaşma dəyişir. Yəni, Futbolçularda bugünkü də futbolu sənət kimi seçiblər. Bizdə futbol sənət deyildi. Bizdə futbol istəyidi. Bizdə futbol həyatımız idi. Biz futbol uşaqlıqdan ta ki kariyeramızın axırına qədər, bugünə qədər belə, yəni futbol bizim günümüzün, hər günümüzün bir anıdır. Yaşayırıq onu. Futbolda yaşayırıq. Amma bugünkü gündə mən futbolçulara baxanda, bugünkü gündə mən oynayan futbolçulara və yaxud da ki, oynamaq istəyən futbolçulara baxanda, sadəcə onlarda o istək yoxdur. Sən bu peşə kimi yanaşırlar. Milli komanda haqqında danışaq. Bəs milli komandamızın vəziyyəti sizi qane edə bilir futbol mütəxəssisi kimi? Milli komandanın həqiqətən də yəni, bugünkü gündə vəziyyəti elə də qənaətbəxş deyil. Amma yaxşı ola bilər, yaxşı olmağın da səbəbi futbol akademiyalarının inkişafıdır. Suallarda sürətlənək, Bakı yoxsa Zirə? Bakı akademiyaydı, Zirə əsas komandaydı. Hansını seçərdiniz? Bakı yoxsa Zirə? Əlbəttə ki, Bakını. Azərbaycan milli komandasında oynamaq, yoxsa futbolçu kimi Azərbaycan çempion olmaq? Azərbaycan milli komandasında oynamaq. Qurban Qurbanov yoxsa Samir Abbasov? Qurbanov. Məhci Adil yoxsa futbolçu Adil? Məhci Adil. Təsəvvür edək ki, Adil müəllim, hazırda futbol oynayırsınız. Hansı klubda oynamaq istəyərdiniz? Kəpəzdə. Neftçi komandası Azərbaycan çempionu oldu uzun müddətdən sonra. Bəli. Təsəvvürünüz bu barədə, fikirləriniz maraqlıdır. Yəni, futbolumuza rəngarəngi oldu. Yəni, artıq belə də stabillik itdi. Gələn çempionat daha maraqlı olacaq. Üç qız övladınız var. Bəli. Allah qorusun üçünü də. Amin, cümləmiz. Heç istəmirsiniz ki, oğlan övladınız olsun, o da sizin yolunuzu davam etdirsin. Mənim yolumu davam eləməyini istəməmişəm. Səbəb nədir, adım? İstəmirəm. Futbol çox ağır bir sənətdir. Ağır və çətin bir sənətdir. Burada həddindən artıq təzyiqlər var. Yəni, valideyn olaraq heç vaxt istəməmişəm ki, mənim evladım təzyiq altında olsun. Hazırda Tovuz Futbol Akademiyasının direktor vəzifəsini icra edirsiniz. Bəli. Qarşıdakı planlar barədə məlumat verərdiniz. Qarşıdakı planlarımız akademiyanın inkişafı və akademiyanın inkişafı üçün lazım olan vacib amillərdən onun birinci növbədə yəni, futbolçularımızın, akademiya gələcək futbolçularının hər birinin Tovuz Futbol Klubunun tarixini bilməsidir. Və Tovuz Futbol Klubunda olan o istək, o əzim geri qayıtmalıdır. İstər futbolçular tərəfindən, istər rayon əhalisi tərəfindən. O olmasa,
biz rayonda inkişafdan naşənmərik. Var mı istedatı Simon? Çoxdur. Həddindən artıq çoxdur. Sadəcə olaraq indi bizim əsas məsələmiz, əsas işimiz məşqçilərlə bu istedatları üzə çıxartmaqdır və onların inkişafında istiqamət verməkdir. Və mən futbolçuları iki qismə böləm. İstedatlı, bir də bacarıqlı. İstedatlı uşaqlarımız çoxdur, amma bacarıqlarımız həddindən artıq çoxdur ki, onlara məşq edib, onları o istedatların səviyyəsindən qaldırmaq olar. Sonda bizi izləyən futbol sevərlərə və əsas da sizi tanıyanlara son sözlərimiz. Yəni, hər bir kəsə istəyərdim ki, öz məşğul olduğu sənəti, işi sevsin. Onda yəni, biz ölkə olaraq inkişaf edərik.